Salam, hər vaxtınız xeyir olsun. Yeni bir mənzil çəkib sizə təqdim edirəm. Xırdalan şəhərində Kristal bir yaşayış kompleksində yerləşir mənzilimiz. Şəxsi təmirli bir mənzildir. Təmirdən sonra mənzildə yaşayış olmayıb. Mənzilimizin qonaq otağını sizə təqdim edirəm. Qanuni iki otaqlı bir mənzildir. Dərhal alıb köçüb yaşaya bilərsiniz. Kupçalı, ipoteka yararlı bir mənzildir. Binanın yeraltı dayanacağı 24 saat mühafizə xidməti mövcuddur. Tam yaşayışlı bir binadır. Ümumi sahəsi 62 kvadrat. Qanuni iki otaq, şəxsi təmir. Müasir təmir olunub, giriş qapısı internet xəttinə qədər çəkilib. Burada yerləşir mənzilimizin mətbəxi. Mətbəx mebeli də tam şəkildə quraşdırılmış şəkildə də gördüyümüz kimi. Mətbəxdən eyvana çıxışı var. Kombi aparatı, qazın sayğacını görürsünüz. Mənzilimizin ilkin qiyməti 114 min manatdan ibarətdir. Burada geniş belə bir şkaf da yığa bilərsiniz. Burada isə yataq otağı yerləşir. Əşyanızı yığıb, girib dərhal yaşayacaqsınız. Hazır bir mənzil, kupçalı. Hündür mərtəbəli binanın yerləşir mənzilimiz hündür birinci mərtəbəsində. Və tam yaşayışlı bina, kupçalı, ipotekaya yararlı, müasir təmirli bir mənzildir. Təkrar edirəm, şəxsi təmirdir. 62 kvadrat qanuni iki otaqlı mənzil, qiymət 114 min manatdan ibarətdir. Təbii ki, real alıcılarımıza endirim də nəzərdə tutulub. Bugünkü gündə bazarda bu qiymətdə iki otaqlı mənzil yoxdur hal-hazırda. Təmirdə şəxsi təmir. Linkdə nömrə qoyulacaq, həmin nömrə ilə əlaqə saxlayırsınız. Bu və yaxud da digər evlərlə, mənzillərlə bağlı sizə ətraflı məlumat veriləcək. Kanalımıza abunə olursunuz, videolarımızı bəyənirsiniz ki, yeni evlər, mənzillər çəkdiyi üçün sizə bilişlər gəlsin, yeni evlərimizlə, mənzillərimizlə tanış ola biləsiniz. Tam şəkildə, qüsurlarda quraşdırılmış şəkildədir. Bu günə bu qədər. Sağ olun.